Verilən ifadədə bərabərsizliyin doğru olması üçün A-nın yerinə yazıla biləcək ən böyük və ən kiçik tam qiymətlərin cəmini tapın deyir. 1 tam 8/3 kəsrinin A/3-dən bu ədədində 3 tam 4/3-dən -də kiçik olduğu verilmişdir. Müxtəlif məxrəcli kəsrlərdir. Bilirik ki, müxtəlif məxrəcli kəsrləri müqayisə etmək üçün biz onların məxrəclərini bərabərləşdirməliyik. 8, 3 və 4-ə ən kiçik ortaq məxrəc 24 olar. 1-ə Biri və birinci kəsrin hər tərəfini 3-ə, ikinci kəsrin hər tərəfini 8-ə, üçüncüni isə 6-ya vuraq. 1 tam 24-də 9 24-də 8 var və 3 tam 24-də 18 alarıq. Məxrəclərimizin e, hər biri eynidir. Kəsrlərimizi düzgün olmayan kəsrə çevirsək, 24 də 33 24 də 8a və 24 də 24-ü 3-ə vursaq 72 üstünə də 18 gəlsə 90 edər. Məxrəclər eynidir. Sürətləri müqayis edək. 33 < 8a və < 90. Əgər a-nın ən kiçik qiymətini axtarırsak, bu ifadəmiz 5 olacaqdır. Yəni 8-i 5-ə vursaq 40, bu da 33-dən böyük olar. Ancaq 4-ə vursaq 32 elə, bu 33-dən daha azdır. Deməli bu ən kiçik qiymətimiz 5 olacaq. Həmçinin 98-i 8-ə bölsək 11 dəfə 11 tam yəni qalıq da qalacaqdır. Bizə isə tam hissə lazımdır. 11 dəfəni götürə bilərik. Bu isə ən böyük qiymətdir. Deməli, ən kiçiyi qiymətlə ən böyük qiymətin cəmini bizdən istəyir də, bu isə 16 olar. Deməli, doğru cavab 16.